Zahir Üstünlüğü. Məzahir Üstünlüğü. Laçın Ələkbərov. Səyyad Dəmirov. Mehman Kərimov. Rizvan Məmmədov. İskəndər Aznalov. Və başqa dedilərimiz. Allah tüm şəhidlərimizə rəhmət etsin. Bu gün biz burada hamımıza doğma əziz olan bir insanı. Azərbaycanın ərazi bütövlüyü uğrunda qəhrəmancasına vuruşub, şəhidlik zirvəsinə ucalan Azərbaycanın milli qəhrəmanı İskəndər Söhrəboğlu Aznarovun anını xatirə qoymuşmuşuq. Kim idi İskəndər? Çoxlarımız onun şəxsən tanıyırdıq. Tanımayanlarız. İcazımızlə biz tanıdaq. Misqədi türklərinin Azərbaycanın igid oğlu, əsil el qəhrəmanı 1956-cı ildə qızmar yay günlərində avqust ayının 16-sında Özbəkistanda Söhrəb ananın atanın ailəsində Kəmalə ananın bir oğul övladı dünyaya gəldi. Adını İskəndər qoydular. İskəndər çox vətənpərvər oğlan idi. İllər öncə qəhrəmanımızın anası Kəmalə ana ilə söhbətimizdə sırf rəqmin sizin qardaşınıza salmasıdırlar. Kəmalə ana deyirdi ki, hələ uşaq vaxtlarından İskəndərin texnikaya böyük maralı var idi. Qonşu uşaqların hər hansı bir uşağın oyuncağı nə isə qırılarsa İskəndərin yanına gətirərdi və ondan təmin etməyə xahiş edərdi. İskəndər həmin an öz işini bacarıq yerinə yetirərdi. Çox incə yanı var idi. Çox həssas biriydi. Bir xəstə imkansız görəndə az qalırdı nə eləsin. Kiçik qızı Zuina xasiyyətcə İskəndərə oxşayır. İllər öncə Özbekistan 1964-cü İskəndərin